Kanalımıza müraciət edən Saatlı rayon Mollavazlı kənd sakini Günay Fəracova işsizlikdən şikayətçidir. O bildirir ki, 3 övladı var və həyat yoldaşından ayrılıb. Bir müddət keçmiş həyat yoldaşı 1-ci qrup əlil olduğu üçün onun aylık müavinətindən kəsilərək ailəyə dolanışıq haqqı verilsə də artıq o da ödənilmir. Dəfələrlə aidiyyatı qurumlara, məşğulluq idarəsinə müraciət etdiyini, lakin daha sonralar belə müraciət edən şəxslərin işlə təmin edildiyi halda onun işlə təmin edilmədiyini bildirən vətəndaşın buna səbəb olan iddiaları haqqında daha ətraflı öz dilindən eşitdik. Fərəcova Günay, Samir qızı. Mollavəzli kəndində yaşayıram. 3 uşağım var. Yani biri 6 oxuyur, biri 3 oxuyur, biri də bu az yaşlı. Kömək yoxdur bizə. Bu şəraitdə yaşayırıq, evdə şey yox. O, iş istəyirəm, işsizlərə gedirəm. Neçə ildir, 4-5 ildir qeydiyyatlıyam. Mən adıma gələn işləri başqalarına verirlər. Məişə çağırmırlar. Sosial alırdım, sosialım 2-3 ayda kəsilib. Deyirlər, adıva pay torpağı var, get çıxartdır. Mən İmkanım yoxdur. Deyirəm uşağıma nə verim, mən torpaq yedizirəm. Deyir torpağım varsa sosial düşmür. Bəs mən o torpağı əkməyə, becərməyə mənim imkanım yoxdur. Onda mənim uşağım getsin torpağı yesin. Nə yesin? Heç hardan da bu saat gəlirim yoxdur. Yəni özüm indi çöləcə də gedərəm 5-10 mat oradan alaram. Olmadı. Beləncinə uşaqlarım aç susuz oturur. Aliment alırdım, o da kəsilib. 4-5 ayda o da nazirlik tərəfindən kəsilib. Aliment pensiyadan kəsilirdi. Oğlan ruhu xəstə idi. Pensiyadan kəsilirdi. İndi pensiyanı vururlar bütün kartına oğlanın. Mənim pensiyamı kəsmirlər. O da vermir. Oğlan da gətirib əlinə pul ödəmir. Pulu bütün kartdan çıxardır, mənim pulumu vermir. Gedirəm, hər yerə də gedirəm. Hər yerə müraciət edirəm. Kənd nümayəndələrinə də, kəndin bələdiyyəsinə də, kənd səviyyətinə də, icraya da bütün yerlərə getmişəm. Kömək yoxdur. Burada qazımın xətti yoxdur. İşıq da var. Deyir, imkanım var, gedir işıqı çək. Pulu ödə, işıqı çək, mənim də imkanım yoxdur. Nolf, mən bir dənə xət gətmişəm, nol götmüşəm yerdən. Heç nə də sanca bilmirəm, nə xala dinlik sancıram. Televizoru gücünə işlədiriyor o işıqına. Hər yerə müraciət edirmişəm. İcra hakimiyyətinə müraciət etdim. Bir neçə ay mündən kəsmişlər işıqı, qaranlığa qalmışdıq. O da müraciət edir ki, 2-3 ay mənə vaxt verdilər. Açıq aydın dedi ki, 2-3 ay vaxt veririk sənə, işığı çək, kəsəm, çəkənməsin işığı, işığı kəsəm. Deyir, get ödənişi ödə, şötçük uyğur. Get şötçük 300 manat, 400 manat ödə, şötçük uyğur. Mən sənə deyir, getmiş şötçük uyğuran deyirəm ki, 4-5 ildir müraciət eləmişəm, hətta məndən sonra 2 ayda yazılan, məndən sonra işə girib. Hətta mənə deyirlər, il tamam olmalıdır, sonra işə götürməliyik. Mən 4 ildir orada qeyd etdim, amma 2 ayda yazılanı işə götürürlər. Mənim adıma gələn işləri də başqasına veriblər. Böyük qızım 6-da oxuyur, balaca qızım 3-də oxuyur. Hətta böyük qızım əlaçıdır da, yarışmalara da qəbul olub, girib, keçib. Fəxri fərmanı da var. Yəni bu yaxınlarda diplom da veriləcək. 051-560-64-78. İstindirəndə odun peçi yandırırıq. Belə, vəli, bu evdə mən 2 aydır yaşayıram. Mən balaca, o həyətdə gördünüz, balaca palçıq evdə yaşayırdım. Torpağın üstündə. Hətta o yaşayışda da müraciət etdim, mənə köməli edən olmadı. Hətta bələdiyyəmizdə çəkilişi durursa, bizim o qarşı yurtda su açıb evimi suya da vermişdilər. Yəni, bütün ev suyun içindeydi, bələdiyyə çəkiliş də çəkdi o haqda. Gələn işi başqasına satıblar. Yəni ki, belə açıq aşkardır da, məndən sonra gidib kiminsə adını aldıq adamlar olub da, yəni konkret aldıq adamlar olub. 3 il bab burada yaşamışam mən, 3 il bab bu şəraitdə, yer bilə. Yəni, bu şəraitdə klonka sərib, üstünə palas sərib yaşamışam. Hər yerə müraciət eləmişəm. Bəli, şəkillər də çəkilib evin atılmışdı. Hətta yoxlanışda gəldi, neçə dəfələrlə baxdı, getdi. Bax, heç bir köməklik olunmadı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.